Üçüncü regionların sosyal-iqtisadi inkişafı dövlət proqramının icrası təmin edildi. 5 il bundan əvvəl qəbul edilmiş proqram artıqlaması ilə yerinə yetirildi. Son 5 il ərzində qarşımıza qoyduğumuz bütün vəzifələr icra edildi. Üçüncü proqramın çox böyük əhəmiyyəti var. Bu proqram bizə imkan verdi ki, regionlarda əvvəlki illərdə aparılan islahatlara, görülən işlərə yeni təkan verək. Bildiyiniz kimi, Azərbaycan regionlarının sosial-iqtisadi inkişafı proqramlarının qəbul edilməsi mənim 2003-cü ildə rezident seçkiləri ərəfəsində verdiyim vədlərimdən biri idi. O vaxt demişdim ki, əgər Azərbaycan xalqı mənə etimad göstərərsə, ilk növbədə Azərbaycan regionları ilə məşğul olacağım, regionlarda olan problemlərin həlli işində öz səylərimi əsirgəməyəcəm. Və 2004-cü ildə, fevral ayında birinci proqram qəbul edildi və bugün müzakirə etdiyimiz proqram sadəcə üçüncü proqramdır. Beləliklə, görülmüş işlər haqqında danışanda, əlbəttə ki, biz son 15 il ərzində görülmüş işlərə nəzər salmalıyıq və görülmüş işlər həm real həyatda, həm rəqəmlərdə, dəyişən, abadlaşan şəhərlərdə özünü göstərir. Son 15 il ərzində Azərbaycan iqtisadiyyatı dünya miqyasında rekord templərlə inkişaf edib, ümumi daxili məhsul 3,3 dəfə artmışdır. Bu, dünya miqyasında, bir də demək istəyirəm, rekord göstəricidir. Sənaye istehsalı 2,6 dəfə artmışdır. İxracımız 4,7 dəfə. Valyuta ehtiyatlarımız 24 dəfə artıb və bugün 45 milyard dollar təşkil edir. Yəni, bu onu göstərir ki, baxmayaraq ki, Azərbaycan regionlarına və eyni zamanda neft-qaz sektoruna, Bakı şəhərinin inkişafına böyük vəsait qoyulub, biz öz valyuta ehtiyatlarımızı 24 dəfə artıra bilmişik və bu bizə imkan verir ki, gələcəyə çox böyük ümidlərlə baxaq. Azərbaycan iqtisadiyyatı bugün dayanıqlı iqtisadiyyatdır. Ölkəmizdə aparılan uğurlu siyasət ölkəmizə böyük həcmdə vəsaitin, sərmayənin gətirilməsinə gətirib çıxardı və 15 il ərzində təxminən 250 milyard dollar sərmayə Azərbaycana qoyuldu və bu sərmayənin yarısı xarici sərmayədir. Yəni, xarici investorlar üçün Azərbaycan çox cəlbedici ölkədir. Azərbaycanda mövcud olan sərmayə iqlimi xarici investorları həvəsləndirir. Bir rəqəmi də diqqətinizə çatdırmaq istəyirəm. İlk dəfə Azərbaycan Dünya Bankının Doing Business hesabatında 2006-cı ildə qeyd olundu və o vaxt Azərbaycan 98-ci yerdə qərarlaşdı. Aparılan köklü islahatlar nəticəsində, investisiya iqliminin yaxşılaşdırılması nəticəsində son hesabatda Azərbaycan dünya miqyasında 25-ci yerdədir. Yəni, bu demək əsas verir ki, bundan sonra da həm daxili, həm xarici investorlar Azərbaycana böyük həcmdə sərmayə qoyacaqlar və beləliklə bu sərmayə imkan verəcək ki, bundan sonra da iş yerləri yaradılsın, yeni müəssisələr yaradılsın və ölkəmiz inamla inkişaf etsin. Son 15 il ərzində 2 milyon yeni iş yerləri yaradılmışdır. Əhali isə 1,6 milyon artmışdır. Bu da çox gözəl göstəricidir. Nə qədər əhali çox olsa, o qədər də ölkəmiz də sürətlə inkişaf edər. Ancaq əlbəttə ki, biz bundan sonra da işimizi belə görməliyik ki, iqtisadi inkişaf, iş yerlərinin yaradılması
əhalinin artımından daha da sürətlə geçsin ki, artan əhali işlə təmin olunsun. Yeni iş yerlərinin yaradılması regionların sosial-iqtisadi inkişafı proqramının tərkib hissəsidir və qeyd etdiyim kimi 2 milyon iş yeri yaradılıb və bu iş yerlərinin böyük hissəsi bölgələrin payına düşür. Kənd təsərrüfatı 1.7 dəfə artıb və əminəm ki, bundan sonra artım daha sürətli olacaq. Bir sözlə, bizim bütün iqtisadi göstəricilərimiz deməyə əsas verir ki, Azərbaycan son 15 il ərzində çox uğurla, inamla inkişaf edib. Artan iqtisadi imkanlarımız bizə şərait yaratdı ki, sosial məsələlərə də biz çox böyük diqqət yetirək və bir neçə rəqəmi səsləndirmək istərdim. Son 15 il ərzində maaşlar və pensiyalar 7 və 9 dəfə artıb. Son 15 ildə 3200-dən çox məktəb əsaslı təmir edilib və ya yenidən tikilib, 640 tibb müəssisəsi tikilib və yenidən qurulub, 44 Olimpiya mərkəzi ancaq bölgələrdə yaradılmışdır. Bu, bir də onu göstərir ki, bizim siyasətimiz sosial yönümlüdür və əldə edilmiş gəlirləri biz ilk növbədə sosial sahələrə yönəldirik. Məcburi köçkünlərin problemləri həmişə diqqət mərkəzində olmuşdur. Bugün də bu belədir. 100-dən çox köçkün şəhərciyi son illər ərzində tikilib, köçkünlərə təqdim edilib. Şəhid ailələri, müharibə veteranları, müharibə əlilləri üçün 6650 mənzil təqdim edilmişdir və bu proses davam etdirilir və bu kateqoriyadan olan vətəndaşlar evlərlə təmin olunacaqlar. Yəni, Azərbaycan sosial sahəyə çox böyük diqqət göstərən ölkədir və biz ölkəmizdə bazar iqtisadiyyatı prinsiplərini sosial ədalət prinsipləri ilə birləşdirə bildik və hesab edirəm ki, ölkəmizin uğurlu inkişafı məhz buna söykənir. Son 15 il ərzində dünyada müxtəlif proseslər gedir. Dünya çox dəyişib. 15 il əvvəl vəziyyət tam fərqli idi. Bugün isə risklər artır, təhdidlər artır, münaqişə, müharibə ocaqları artır və bu meyil, əfsuslar olsun ki, güclənir. Bizim bölgəmizdə, yaxın şərqdə, MDB məkanında, yaşadığımız regionda çox təhlükəli proseslər gedirdi və bugün də gedir. Bu proseslər böyük fəlakətlərə gətirib çıxarıb. Milyonlarla insan müharibələrdən əziyyət çəkir. Milyonlarla insan həlak olub, yaralanıb, itkin düşüb, qaçqın köçkün vəziyyətinə düşüb. Bəzi ölkələrin əksər hissələri tamamilə dağıdılıb. Bu, böyük humanitar fəlakətdir. Və biz demək olar ki, gündəlik rejimdə kütləvi informasiya vasitəsilə bunu izləyirik. Və bu meyil, əsuslar olsun ki, davam edir. Bütün bu mənfi mənzərə fonunda bizim hökumət öz inamlı, dinamik inkişaf strategiyasını icra edərək ölkəmizi irəliyə aparır. Azərbaycan sabitlik məkanıdır, Azərbaycan təhlükəsizlik məkanıdır və yaxın tarix bəyəni şəkildə göstərdi ki, sabitlik pozulanda ölkələr çox pis vəziyyətə düşür, idarə olunmaz vəziyyətə düşür, iqtisadiyyat çökür, sənaye iflic vəziyyətə düşür. İnsanlar əziyyət çəkir və bu vəziyyətdən çıxmaq üçün ondan sonra 10 illiklər lazım olur. Azərbaycanın uğurlu inkişaf modelinin əsas qayəsi ondadır ki, Azərbaycanda aparılan siyasət xalq tərəfindən dəstəklənir. Çünki bu siyasət
halkımızın rifah halının yaxşılaşmasına hesablanır. Bu siyaset ülkemizin güclü devlete çevrilmesine hesablanır. Məhz bu siyaset neticesinde bugün Azerbaycan dünyanın müxtəlif kürsülərindən öz sözünü açıq deyir, öz müstəqil siyasətini aparır, öz maraqlarını tam şəkildə qoruyur. Və ölkəmizdə aparılan iqtisadi islahatlar, siyasi islahatlar, ölkəmizin güclənməsi dünyada gedən riskli proseslərdən bizi, özümüzü qorumağa imkan yaratdı. Bir də demək istəyirəm ki, bizim xarici siyasətimizin əsas məqsədi ondan ibarətdir ki, xaricdən mümkün olan risklərin, gələn risklərin idarə olunmasına, azaldılmasına, aradan qaldırılmasına imkan versin. Və biz buna nail oluruq. Son 15 il ərzində Azərbaycan xalqı əminamanlıq şəraitində yaşayır, Azərbaycan xalqı rahat yaşayır, qurur, yaradır və hesab edirəm ki, hər bir vətənpərvər insan öz ölkəsi ilə bugünkü Azərbaycanla haqlı olaraq fəxr edə bilər. Biz 15 il ərzində biznes mühitinin yaxşılaşdırılması ilə bağlı qeyd etdiyim kimi böyük addımlar attıq, sahibkarlığın inkişafına böyük dəstək verdik. Təkcə güzəşli şərtlərlə sahibkarlara verilən kreditlərin məbləği 2 milyard manatı ötüb və sevindirici hal ondan ibarətdir ki, dövlət büdcəsindən bu məbləğin cəmi 1 milyard manatı ayrılmışdır. Qalan 1 milyarddan çox bir vəsait verilmiş və qaytarılmış kreditlər hesabına yenidən kredit şəklində verilir və beləliklə biz kifayət qədər böyük maliyyə resursu yaratmışıq. Və bu, bizə imkan verir ki, dövlət büdcəsinin yükünü azaldaq və gələcəkdə güzəşli şərtlərlə sahibkarlara maliyyə dəstəyi göstərək. Sənayeləşmə prosesi uğurla gedir. Son vaxtlar sənaye parklarının fəaliyyətə başlaması geniş vüsət almışdır. Bir neçə şəhərdə indi bu proses gedir və bizim 67 rezidentimiz var. Sənaye parklarında onlardan 40-ı artıq fəaliyyətdədir. Agroparkların yaradılması çox müsbət hal kimi qiymətləndirilə bilər. Proqramda 51 agroparkın yaradılması nəzərdə tutulur. Onlardan 17-si fəaliyyətdədir və qalan agroparkların işə düşməsi nəticəsində həm bölgələrdə yeni iş yerlərinin yaradılmasına gətirib çıxaracaq, həm bizim kənd təsərrüfatı məhsullarımızın istehsalı və ixracı daha da artacaq. Biz bu illər ərzində kosmik dövlətə çevrildik. Bu da bizim qürur mənbəyimizdir. Artıq 3 peykimiz var. Azərbaycan nadir ölkələrdəndir ki, bu kosmik kluba daxil olubdur. Və bu həm innovasiyadır, həm biznesdir, həm müasirlikdir. İnnovasiyalara gəldikdə bugün dünyada Azərbaycan məhsulu kimi tanınan asan xidmət brendi vardır. Bunu biz yaratmışıq. Bizim daxili intellektual məhsulumuzdur və iradəmizin ifadəsidir. Asan xidmət bugün bir neçə ölkədə fəaliyyət göstərir və bu sistemi öz ölkəsində tətbiq edənlərin sayı artmaqdadır. 15 mərkəz yaradılıb, bu ilin sonuna qədər onların sayı 20-yə çatacaq. 26 milyondan çox müraciət olunub bu mərkəzlərə və əhali tərəfindən bəyənmə əmsalı təxminən 100%-dir. 200-dən çox xidmət göstərilir, tam şəffaf və heç bir pozuntusuz. Bu sahə bildiyiniz kimi həmişə böyük narahatlıq doğururdu. Vətəndaşlar haqlı olaraq şikayət edirlər. İndi isə artıq bu şikayətlər yoxdur və asan xidmətin yaradılması və uğurla fəaliyyəti bizim siyasətimizi əks etdirir. Azərbaycanda hər şey şəffaf olmalıdır. Hər şey qanun çərçivəsində olmalıdır
Ve bu bir daha onu gösterir ki, vətəndaşlara xidmət bizim siyasətimizin əsas məsələlərdən biridir. Əlbəttə ki, bizim iqtisadiyyatımızın əsas sektoru neft-qaz sektorudur. Ve bu bugün belədir, əvvəllə belə olub ve bundan sonra da belə olacaq. Biz sadəcə olaraq çalışırıq ki, qeyri neft sektorunu sürətlə inkişaf etdirək, buna nail oluruq. Ancaq Azərbaycanda ilk neft tapılan dövrdən bugünə qədər bu Azərbaycanın, baxmayaraq ki, hansı ictimai siyasi formasiyada yaşayıb, əsas iqtisadi potensialı idi. Və biz bu təbii resurslardan çox səmərəli şəkildə istifadə edirik. Bakı Tbilisi Ceyhan, Bakı Tbilisi Ərzurum neft-qaz kəmərlərinin işə düşməsi çox böyük və tarixi hadisədir. Əgər bu layihələr icra edilməsəydi, biz bu qədər vəsait əldə edə bilməzdik. Çünki bizim ixrac imkanlarımız məhduddur, açıq dənizlərə çıxışımız yoxdur və mütləq bizə neft-qaz kəmərləri lazımdır. Və bu kəmərlərin tikintisi həm maliyyə baxımından, həm siyasi baxımından, beynəlxalq əməkdaşlıq baxımından çox mürəkkəb və çətin bir layihələr idi. Biz bunu da bacardıq və bugün bu iki kəmər vasitəsilə resurslarımız dünya bazarlarına göndərilir. Və hal-hazırda Avropada ən böyük infrastruktur layihələrindən biri olan Cənubqaz dəhlizinin tikintisi sürətlə gedir. 4 layihədən ibarət olan bu mega layihə artıq son mərhələdədir. 4 layihədən 3-ü istifadə verilib, keçən il TANAP və Cənubqaz dəhlizinin açılışı olmuşdur və bu tarixi hadisədir. Biz neftdən, qazdan əldə edilmiş gəlirləri nəqliyyat sektoruna yönəltdik ki, Azərbaycan nəinki bu bölgədə, Avrasiya məkanında nəqliyyat mərkəzinə çevrilsin və bugün artıq buna biz nail oluruq. Bakı-Tbilisi-Kars dəmir yolunun işə düşməsi tarixi layihədir. Bu, həddindən artıq vacib layihədir, çünki bu bizə artıq imkan verir ki, Azərbaycan üzərindən böyük həcmdə yüklər şərqdən qərbə, qərbdən şərqə göndərilsin və həm bizim geosiyasi əhəmiyyətimiz artacaq, həm biz daima bundan valyuta qazanacağıq. Və Şimal-Cənub nəqliyyat dəhlizinin yaradılması da böyük önəm daşıyır və bu istiqamətdə də böyük işlər görülüb. Əlbəttə ki, bu işlərin görülməsi geniş miqyaslı beynəlxalq əməkdaşlıq tələb edir və Azərbaycan bu sahədə də təşəbbüskar kimi öz müsbət rolunu oynayıb. Və bugün Şərq-Qərb və Şimal-Cənub nəqliyyat dəhlizlərində birləşən ölkələrin sayı ondan çoxdur və bu ölkələrin sayı daha da artacaq. Amma hər iki layihədə iştirak edən ölkə tək Azərbaycandır. Ona görə biz Avrasiyada çox strateji nəqliyyat mərkəzində çevrilirik. Bakı-Tbilisi-Qars, Ələt, Beynəlxalq Dəniz Ticarət Limanı, bizim yol infrastrukturlarımız, müasir və müasirləşən infrastruktur, bütün bunlar son illər ərzində yaradılıb. Və biz əgər infrastruktur layihələrinə diqqət verməsəydik, bugün heç bir inkişafdan söhbət gedə bilməzdik. 15 il bundan əvvəl biz özümüzü elektrik enerjisi ilə təmin edə bilmirdik. Və ya xaricdən idxal edirdik, ya da ki, ölkəmizin bəzi yerləri işıqsız idi. 15 il ərzində 31 yeni stansiya tikilmişdir. 2500 megavat gücündə yeni güclər yaradılmışdır. Və nəinki özümüzü təmin edirik, biz ixrac edirik elektrik enerjisi. Təbii qazla təminat 15 il bundan əvvəl haradasa 50% səviyyəsində idi. Bugün bu 95%-dir. İçməli su 26% təmin edilirdi, bugün bu 70%-dir. 15 il ərzində 15 min kilometr avtomobil yolu tikilib. Yəni, görülmüş işlər haqqında danışmaq üçün saatlarla vaxt lazımdır. Sadəcə olaraq, əsas məqamları mən sizin diqqətinizə
çatdırdım və əminəm ki, bugün çıxışlarda və müzakirələrdə həm görülmüş işlər, həm də ki, görüləcək işlər haqqında danışacağıq və gələcək inkişaf planlarımızı təmin edəcəyik.